Ağcabədi rayon sakinlərinin də COVID-19 pandemiyasına qarşı peyvəndlənmə işləri davam edir. İlkin olaraq Ağcabədi rayon mərkəz xəstəxanasına vaksinlərin gətirilməsi təmin olunub. Əvvəlcə tibb işçilərinin vaksinasiyasına başlanılıb. Tibb işçilərinin vaksinasiyası başa çatdırıldıqdan sonra yaşı 65-dən yuxarı olan rayon sakinlərinin peyvəndlənmə prosesinə başlanılıb. Peyvənd üçün Ağcabədi rayon mərkəz xəstəxanasında iki xüsusi otaq ayrılıb. Burada gözləmə, qeydiyyat, peyvənd və postvaksinal gözləmə otaqları ilə yanaşı vaksinasiyadan sonra səhhətində hər hansı problem yarana biləcək şəxslər üçün təcili tibbi yardım otağı da yaradılıb. Zəruri tibbi və gigiyena qabadanlıqlarla təchiz olunmuş həmin otaqlarda gün ərzində rayon sakinlərinin peyvəndlənməsi aparılır. Ağcabədi rayon mərkəzi xəstəxanasında peyvənd olundum. Çox razı qaldım, məmun oldum. Allah dövlətimizi qudrətli eləsin. Dövlətimizin bayrağını uca eləsin, belə bizə qayğı göstərirlər. Çox rahatçılıqla peyvəndi qəbul elədim. Gəldim bugün Ağcabədi rayonunda peyvənd oldum. Hal-hazırda gözləmə otağındayım, heç bir narahatçılığım yoxdur. Hər şey əladır. Sağ olsun dövlət ki, bizim belə qayğımıza qalır. Gəlmişəm, vaksin olunam. Hər şey yaxşıdır. Vaksin olundum, hər şey yaxşıdır. Qaydasındadır. Bugünə kimi COVID-19 virusuna qarşı peyvəndləmə işləri çox aktiv davam edir. 570 nəfər tibb işçisi peyvənd olunub, 259 nəfər 65 yaş üzəri mülki vətəndaşlarımız peyvəndə cəlb oluna biliblər. Hər gün bizə müraciətlər daha da çoxalır peyvəndləmə ilə bağlı. Peyvəndləmə işlərimiz çox aktiv gedir. Vətəndaşlar peyvəndləmədən razıdırlar. Vaksinlər tələb olunan normallara uyğun şəkildə xüsusi termoçantalarda gətirilərək rayon mərkəz xəstəxanasında quraşdırılan soyuducularda saxlanılır.